selamlar. Bugün sizlerle beraber kimya laboratuvarının avadanlıklarıyla tanışılacaksınız. Önce Leyla başlayır göstermeye. Menzurka, kimya bir stekan, Büchner kolbası, Erlenmeyer kolbası, Erlenmeyer kolbası, tıxaclar, azbestor, spirt lampası, çin həvəng, pinset və tutqac. Sınaq şüşəsi, sınaq şüşəsi işlətivi, soyuducu, retorta, qıf, şüşə boru, şipatel, kuta, kimyəvi stəkan, kimyəvi stəkan, üç ayaq, saat şüşəsi, yumrudip kolba, ayrıcı qıf, şipatel, qıf, retorta, həcmi ölçən kolbalar, su vannası və filtr kağızı. Beləliklə sizlərə kimya laboratoriyasının bəzi avadanlıqlarını tanış elədik. Gələn videolarımızda görüşənə qədər.